Bir kəmər bir yol təşəbbüsü indi çox böyük coğrafiyanı əhatə edən, çox vaxtında olan və müdrik bir təşəbbüs idi. İlk günlərdən bəri Azərbaycan fəal şəkildə bu təşəbbüsə qoşuldu və biz mövcud olmayan infrastruktura investisiya yatırmağa başladıq. Beləliklə, bu illər ərzində, daha dəqiq desək, son 10 il ərzində biz Xəzər dənizində ən böyük ticarət limanlarından birini, bəlkə də ən böyüyünü inşa etdik. Onun yük aşırma qabiliyyəti 15 milyon tondur və biz onu 25 milyon tona qədər artıracağıq. Biz Xəzər dənizi üzərindən yükləri daşımaq üçün gəmiləri inşa etmək məqsədi ilə gəmi qayırma zavodunu inşa etdik. Biz əsasən dəmir yol infrastrukturuna investisiya yatırdıq və bunu təkcə Azərbaycanda yox, regionda da etdik. İndi isə biz bu dəmir yolunu Bakıdan qərb istiqamətində genişləndirmək üçün əlavə sərmayə yatırırıq. Biz bütün digər layihələri, avtomagistrallar, hava limanları kimi layihələri də həyata keçirmişik. Beləliklə, açıq dənizə çıxışı olmayan bir ölkə olan Azərbaycan beynəlxalq logistik və nəqliyyat mərkəzinə çevrildi. Beləliklə, bir kəmər bir yol təşəbbüsü müxtəlif marşrutlardan, xüsusilə şimal-canıb marşrutu üzrə daşımanı fəallaşdırdı. İndi isə biz şimal-qərb haqqında da danışırıq. Bu, uğurla inkişaf edən qlobal layihədir. Marşrut üzərində yerləşən bütün ölkələr artıq bunun faydasını görürlər. Əlbəttə ki, nəqliyyat layihələrinə necə münasibət göstərməsi ölkələrin strategiyasından asılıdır. Bizim üçün bu, İqtisadiyyatımızı şaxələndirmək və neft-qaz gəlirlərindən asılılığımızı azaltmaq üçün əsas amillərdən biri idi. Deyə bilərim ki, ötən il Azərbaycan üzərindən tranzit 75% artıb. Bu təkcə infrastruktura görə yox, lazımı idarə etməyə görə artmışdır. Görülmüş tədbirlər bizə yük daşımanı sürətləndirməyə, bürokratik əngəlləri aradan qaldırmağa və bunu fiziki olaraq cəlb edici etməyə imkan verir. Həmçinin tarif siyasəti də mühüm məsələdir. Çünki burada bir çox ölkələrin səylərinin birləşdirilməsi lazımdır ki, bizim razılaşdırılmış tarif siyasətimiz mövcud olsun və heç bir ölkə süni şəkildə öz mənfəətini artırmağa çalışmasın. Biz müştərək faydanı görməyi öyrənməliyik. Ərazimizdən nə qədər çox yük keçərsə, bizim ondan bir o qədər də çox faydamız olar, bir o qədər də çox iş yerlərimiz olar. Çinin artıq yeni bir dəmir yol layihəsinin təşəbbüsü ilə çıxış etdiyini və onu artıq başladığını bilirəm, Çin, Qırğızıstan, Özbəkistan. Bu layihə də bizə, Xəzər dənizinə istiqamətlənib. Bu çox vacib əlavə təchizat marşrutudur. Orta dəhlizin parlaq gələcəyi var.